Diva ləqəbli müğənni Bülent Ersoy Masumlu Apartmanı serialının çekildiği Beyoğlu'ndaki məşhur binanı alacak. Unikal haber verir ki, İtalyan memar ve mühendisler tarafından inşa edilen ve 12 mənzildən ibaret olan bina 108 milyon TL'ye satışa çıxarılıb. İndiyə qədər bir çox serial ve filmin çekişlerinde istifadə edilen binaya alıcı Bülent Ersoy olub. Serialın tərəfsizkarı olan Diva, məşhur binanı almaq üçün danışıqlara başlayıb.